الله الرحمن الرحيم. Möhtərəm beynəlxalq konferans iştirakçıları, Qafqaz Şeyxül İslamı olaraq mən dəvətimizi qəbul edərək konferansımıza təşrif buyurmuş bütün iştirakçıları səmimi qəlbdən salamlayır, tədbirə öz xeyir dualarımı verirəm. Konferansın təşkilində bizə göstərdiyi dəstəyə görə tədbirimizin həm təşkilatçılarına Cenevrə İnsan Hüquqları Haqları və Qlobal Diyalog Mərkəzinin icraçı direktoru möhtərəm cənab Cəzairiyə, Kaysinin baş katibi dostum və qardaşım cənab və Avstriyadakı səfirliyimizə dərin təşəkkürümü bildirmək istərdim. Konferansımıza təşrifləri ilə şərəf verən BMT-nin Sivilizasiya Alyansının ali nümayəndəsi cənab Maratinosa, BMT-nin baş katibinin müavini cənab Rəşad Xalikova, Birləşmiş Ərəb Əmirlikləri Prezidentinin dini işlər üzrə müşaviri qardaşım cənab Əl-Haşimə, Azərbaycan Respublikası Prezidentinin köməkçisi Əli Həsənov cənabları başda olmaqla Azərbaycan dövlət xadimlərinə, Milli Məclisin üzvlərinə, din və elm xadimlərinə, digər ölkələrin yüksək səviyyəli din dövlət xadimlərinə, habelə Kaysidin Direktorlar Şurasındakı həmkarlarıma minnətdarlığımı bildirir, hamıya xoş gəlmişsiniz deyirəm. Möhtərəm konferans iştirakçıları, kəskin ziddiyyətlər, terror, dini və milli zəmində ekstremizm, xristianofobiya, antisemitizm və islamofobiyanın tuğyan etdiyi dini mədəni dəyərlərə savaş açdığı narahat dünyamıza Azərbaycan öz nadir təcrübəsini, multikulturalizm modelini təklif edir. Bu model Azərbaycan prezidentinin müəllifi olduğu mədəniyyətlərarası əməkdaşlığa dair Bakı prosesi elan etdiyi multikulturalizm İslam həmrəyli illəri çərçivəsində ölkəmizdə və ölkə xaricində mütəmadi keçirilən qlobal forum və tədbirlərdə təbliğ və təşviq olunur. Azərbaycanda 2017-ci ildə Prezidentimizin tövsiyəsi ilə Qafqaz Müsəlmanları İdarəsi və Sivilizasiyalararası Əməkdaşlıq Mərkəzi tərəfindən İspaniyada, Almaniyada keçirilmiş uğurlu beynəlxalq konferansların ardınca bugün Avstriyada sizlərlə fikir mübadiləsi aparmaq fürsətindən məmnunum. Möhtərəm konferans iştirakçıları, milli və bəşəri dəyərlərə, multikultural ənənələrə hər zaman böyük önəm vermiş Azərbaycan bugün dünyanın mənəvi dəyərlər mərkəzi olaraq tanınır. Multikulturalizm ölkəmizdə dövlət siyasəti səviyyəsində həyata keçirilir. Bu müdrik siyasətin bir növrəsi ümumi liderimiz Heydər Əliyevin zamanında qoyulmuşdur. Bu siyasəti yüksək səviyyədə davam və inkişaf etdirən Prezidentimiz İlham Əliyev cənablarının fəaliyyəti sayəsində bugün Azərbaycan dinlərarası və konfessiyalararası həmçinin məzhəblərarası həmrəyliyinin nadir nümunəsinə malik bir məkan, milli birlik, mənəvi vəhdət, dini-mədəni müxtəlifliyin unikal nümunəsidir. Azərbaycanın birinci vice-prezidenti möhtərəm Mehriban xanım Əliyevənin dünya miqyasında mədəni sahədə unikal fəaliyyəti milli mənəvi irsimizi ən yüksək səviyyədə təbliğlə yanaşı, ümumbəşəri dəyərlərə diqqət və himayəsi Azərbaycanın bu istiqamətdə söz sahibinə çevrilməsinə ali xidmət edir. Möhtərəm beynəlxalq konferans iştirakçıları, biz dünyanın bütün siyasi,
ve dini liderlerine müracaat ederek sülhün sabitliğin korunması namine sayılarını artırmağa, bu yolda dinler ve medeniyetler arası emektaşlığın imkanlarından bəhrələnməyə çağırırıq. İnsan qırğını, maddi ve gayri maddi medeni hirsin məhvi, Misir'de qipti zəvvarlara karşı tecavüz, Filistin, Suriye, Afganistan, Libya'daki durum, Zelandiya, Sri Lanka, Pittsburgh'da ve diğer mekanlardaki dini məbədlərdə törədilən mənfur terror hadiseleri sivilizasiyalar arasında kutupleşmeni derinleştirir. Bütün bu tezahürlerin aradan kaldırılması işinde devlet rehberlerinin, içtimai ve dini durum kurum liderlerinin bilgi emektaşlığını vacip sayırıb. Mühterem beynəlxalq konferans iştirakçıları, biz uzun iller devam eden regionumuzda ve dünyada sülhə təhdid olan Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin Ermənistanın 20% Azərbaycan torpaqları işğalı nəticəsində yaranmış problemin arazi bütövlüyümüz çərçivəsində həllini istəyir. Ermənistan tərəfindən BMT-nin məlum qətnamələrinə əməl olunmasını tələb edir və ATƏT-in Minsk qrupunun sülh yaratma müşkəsindən real nəticə gözləyirik. Möhtərəm konferans iştirakçıları, yüksək səviyyəli dövlət və din xadimlərinin qlobal müstəvidə problemlərin həlli naminə bir araya gələrək qüvvə və səylərini birləşdirmələri birgə əməkdaşlığın önəm və perspektivlərini eyni zamanda Azərbaycanın irəli sürdüyü qlobal ideyaların yaşam qüvvəsini göstərir. Azərbaycan Prezidentinin sərəncamına uyğun olaraq cari ilin 14-15 noyabr tarixlərində baş tutacaq dünya dini liderlərinin 2-ci Bakı samiti sivilizasiyalar arası diyaloğun inkişafına qlobal müstəvidə insan hüquqlarının təmini və qarşılıqlı etimad mühitinin yaradılması işinə Azərbaycan dövlətin daha bir dəyərli töhfəsi olacaqdır inşallah. Dini lider olaraq bugünkü mötəbət tədbirdə iştirak edən bütün siyasi, ictimai və din xadimlərinə xeyrxah əməllərində Ulu Tanrıdan xeyr dualar diləyir. Viyana Beynəlxalq Konferansının işinə uğurlar arzu edirəm. Yaradılmış şəraitə, göstərilən qonaqpərvərliyə görə Avstriya dövlətinə dərin təşəkkürümü bildirir, uğurlar diləyirik. O uca yaradan bugünkü xoşmaramlı tədbirimizin işinə rəvac versin. Amin. Əs-salamu aleyküm.